biz insulinlərimizi götürə bilmirik. Bununla bağlı biz Cavad həkimə müraciət etmişik. Hər dəfə get-gəl eləməkdən yorulmuşuq. Direktoruna da, baş həkimə də. Amma Cavad ağlı şəxs bizə deyir ki, ürəyiniz hər istəyir, gedin şikayət edin. Kanalımıza müraciət edən Şəmkir rayon sakini Sona Məmmədova bildirir ki, onun anası illərdir şəkər xəstəsidir və dövlət hesabına şəkər dərmanı ilə təmin edilirdi. İndi isə onlar aylardır dərman ala bilmirlər. Əlavə edir ki, səbəbini soruşanda isə deyirlər yoxdur və hara şikayət edirsənsə et deyilib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim anam uzun illərdə şəkər xəstəliyindən əziyyət çəkir. Biz insulini vaxtlı-vaxtında gedib Şəmkir rayon mərkəz xəstəxanadan götürə bilirdik. Hətta gətirib evdə də verirdilər. Kənd xəstəxanasından da götürürdük. Artıq bir neçə aydır ki, biz insulinlərimizi götürə bilmirik. Bununla bağlı biz Cavad həkimə müraciət etmişik. Yoxdur. Bizə hər dəfəsində, hər dəfə get-gəl eləməkdən yorulmuşuq. Dəfələrlə müraciət eləmişik. Şəmkir rayon mərkəz xəstəxananın direktoruna da, baş həkimə də. Amma Cavad ağlı şəxs bizə deyir ki, ürəyiniz hər istəyir, gedin şikayət edin. Biz prezident aparatına da, Səhiyyə Nazirliyinə də lazımi yerlərə şikayətimizi bildirmişik. Amma bizim şikayətlərimizə cavab verən yoxdur. Şikayətlərimizə baxılmır. Bizim əlimizdə baxılın neçə yerlərə biz şikayətlər vermişik. Heç bir yerdə bizim şikayətimizə baxılmır. Ona görə biz üzümüzü tuturuq Kanal 13-ün rəhbərliyinə xahiş edirik. Bizim bu şikayətlərimizi işıqlandırasınız və göstərəsiniz, tanıdasınız ki, Şəmkir rayonunda belə heç kimdən qorxmayan, heç kimi vecinə almayan insanlar var. Sizdən artıq dərəcə xahiş edirik bizim bu müraciətlərimizi, biz kənd sakinlərinin bu müraciətlərini işıqlandırasınız.